Əliyev Dadaş. 7-8 ildir burada Məhəmmədli qəsəbə yeni yaşayış masivində yaşayırıq. Yolumuz yoxdur, bərbad gündədir. Yəni maşınımız yeyib gələ bilmir, kanalizasiya yoxdur. Qaz xətlərini özümüz çətiririk. Hamısı görürsün, yarımsa özümüz çətiririk. Uşaq-muşaq da burada indi qonşu yadır. Uşaqları bir dənəsi məktəbə gedib gələ bilmir. Hamısı pulla maşınla aparıb asfalta çıxartdırırlar, daşıyıb orada mənə aparırlar. Yəni bu şikayəti də burada bir səfər demişik, o vaxtı bələdiyyə baxılmayıb, yəni bu söhbətə. Xahiş edirəm bu yollara bir daş tökülsün, qabağa qışa gedir, böyüsə bu. Maşınlarımız hamısı batır, bunları xahiş edirəm, kömək edirəm. Bələdiyyəsiz vergi ödəyirsinizmi? Yəni əmlak vergisi falan? Ödəyirik, ödəyirik. Özü gələn kimi olan haqqın, haqqı səbəb vermiş. Özəlim. Amma buna baxmayaraq bələdiyyə öz vəzifələrini yerinə yetirmir. Yetirməyib, yağın ki, yetirməyib ki, belə olur. Zərbəliyev İsmail. Kürdəxanda yaşayıram, yeni yaşayış masivində. Bizim də yollarımız bu formadadır. Palçıqda nə işə gedə bilirik, nə gələ bilirik. Uşaqlar məktəbə gedə bilmir, palçıqda bax. Üç gündür maşınlar el-elə batıb qalıb bax burada. Özünüz də çəkirsiniz, görürsünüz. Bələdiyyə də bu işə baxmır, neçə dəfə məlumatlar verilib, gəlib baxıblar. Öz keyfinətdə, yəni yaxın durmurlar. Kim nəyəsə onu eləyir. Başqa nə problem var? Başqa problemimiz odur ki, millət yığılıb qonşu hamısı qaz çəkirlər. Qaz idarəsi də yaxın durmur. Deyib, 2017-də bizim hələ layihəmiz hazır olacaq, onu da çəkiləcək. Yəni, yaxın durmurlar. Cəmaat öz cibin pulundan qaz çəkilir. Qaldı ki, qazın da şotçiləri 300 manatdan aşağı vermirlər. Kimi dindirirsən qaz idarəsini, dedi 300 manat. Hə, elədir. Hə, yəni, qabaq gəldilər, dedilər havaydan, amma 300 manatdan artıq aşağı pul götürmürlər qaz idarəsi. Mən də həmçinin qadam, bu kəndi sakiniyəm, olduğu kimi görürsün də yolumuzu. Qazımız yox, kanalizasiya yox. Bəs mən burada eşitdim ki, vətəndaşlardan bu təcili tibbi yardımı çağırırlar, bunlar gəlmirlər bu masaya. Yox, gəlir, yazıqlar çox pis vəziyyətdir. İndi günə sıra günə gəl, təcili lazım, yardım lazım gəlsəydi, necə gələ bilərdi o, nə təhər? Yol yoxdur, neyin lazım? Gəliblər, dəfələrlə yolun ağzında saxlayıblar maşını, həkimlər özləri piyada gəlib, yardım göstərib gediblər. Yol olsa əlbəttə, bəli, yol olsa yəqin ki, onlar da canla başına gələrlər, bizə xidmət edirlər. Uşaqlar necə, məktəbə necə gedir? Çox pis. Uşaqlar məktəbə gedə bilmir. Çox pis. Biz inansız burada nə zülümlər çəkirir. Allah haqqı. Bax şey gələndə, skora gələndə heç bura gəlib girmir. Zülüm çəkirir. Bax uşaqlar çoxu qadınlar evdə yoxdur, məktəbə gediblər. Gələndə nasıl zülüm çəkilir? Uşaqları bellərinə tutub, aparıb ta o yola, maşına mindirib aparırlar. Allah qız zülüm çəkirir. Dəhşətdir. Baxçaya uşaqlar gedəmir. Adı çörək almaya, Allahın olsun. O gün məhlədə bir kişinin potusu var idi. Onun yoldaşım geyinib gedib onlara çörək alıb qonşuya gəlib. Kanalizasiyamız yoxdur, qəti yoxdur. Filan qədər maşına veririk. Gəlir, çəkir, bir həftədən sonra yenə dolur. Və biz bu zülümdür. Qaz var, qaz var, işığımız var, şükür Allah, suyumuz var, ancaq kanalizasiyamız yoxdur. Qazı, qazı elə bil, yarayacaq çəkib hökumət. Ondan oyana deyir ki, özünüz çəkin. Tabi bizim də harada da evlə pulumuz gedək çəkə. Yoxdur, valla imkanı yoxdur, iş yoxdur, cəmat getsin, işləsin. Yoxsa bu deyir, mən bir dənə uşağına qalmışam ortaqda, baxçaya qoya bilmirəm, maşın deyir, mən nə tər gəlim bura. Və belə, zülümdür, Allah qız zülüm çəkirir. Thank you.